Polis əməkdaşları tərəfindən Yasamal rayonunda narkotik vasitə eləcə də psixotrop maddələrin qanunsuz dövriyyəsi və satışı, həmçinin oğurluqla məşğul olan şəxslərin məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyatlar keçirilib. Yasamal rayon polis idarəsi 26-cı polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun müxtəlif ərazilərində narkotik vasitələrin və psixotrop maddə olan metamfetaminin qanunsuz dövriyyəsi ilə məşğul olan 5 nəfər tutulub. Belə ki, əməliyyat zamanı əvvəlcə paytaxt sakinləri Fərhad Sadıqov, Talih Baxşəliyev və Əjdər Məmmədov saxlanılaraq istintaqa təqdim olunublar. Bu şəxslərin üzərinə və evlərinə baxış zamanı külli miqdarda heroin, metamfetamin və elektron tərəzilər aşkar edilərək götürülüb. Saxlanılan şəxslər izahatlarında psixotrop maddə olan metamfetamindən istifadə etməklə yanaşı qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını da etiraf ediblər. 26-cı polis bölmə tərəfindən saxlanmışam. Üzərimdən bir büküm kokos, bir büküm patı çıxmışdır. Yasamal rayon polis idarəsi 26-cı polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat zamanı isə rayon ərazisində yerləşən marketlərdən birindən müştərinin içərisində 890 manat və 100 dollar olan əl çantasını oğurlayan Yeganə Qurbanova, həmçinin tanışı Nicat Musayev də saxlanılıb. Şəxsi axtarış zamanı Nicat Musayevdən heroin və metamfetamin də aşkar edilib. Nicat Musayev ifadəsində narkotik maddələr əldə etmək üçün oğurluq etdiklərini bildirib. Qaçdan götürmüşüm, bir pulun bir hissəsini var, bir hissəsini var götürmüşəm. Bacaq qaçlar yaxınlaşıb, polis bölməsini təqdimi aparıblar. Orada üzərində rəyin mümkün şey, metamfetamin çıxıb. Qeyd edək ki, Yeganə Qurbanova və Nicat Musayevin marketdən oğurluq etməsi obyektinin müşahidə kameraları vasitəsilə də lentə alınıb. Faktlarla bağlı 26-cı polis bölməsində toplanan materiallar araşdırılması üçün Yasamal rayon polis idarəsinə göndərilib və adları sadalanan şəxslər istintaqa cəlb olunublar. Yasamal rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində polis əməkdaşları tərəfindən əməliyyatlar davam etdirilir.